Brüsseldə Avropa İttifaqı Şərq Tərəfdaşlığı proqramına daxil olan ölkələrin xarici işlər nazirlərinin toplantısı olub. Azərbaycan Prezidenti də Brüsseldə Avropa İttifaqı rəsmiləri ilə əlaqələri müzakirə edib. Milli Şura bu görüşlərin nəticələrindən nə gözləyir? Doğrusu, Milli Şura olaraq bu görüşlərin nəticələrindən elə ciddi bir şey gözləmirik. Bizim gözləntimiz ondan ibarət idi ki, Azərbaycan Avropa İttifaqı ilə assosiasiya sazişinə razılıq verəcək və assosiasiya sazişi çərçivəsində əməkdaşlıq edəcək. Azərbaycan hakimiyyəti assosiasiya sazişindən yayındı və bunu strateji tərəfdaşlıq sazişi ilə əvəz etməyə cəhd göstərdi, amma strateji tərəfdaşlıq sazişinin də imzalanma mərasimi olmadı. Məlum olduğu kimi, Azərbaycan tərəfi hələ ki, bu strateji tərəfdaşlıq sazişini də imzalamağa hazır deyil. Yəni, bugün dünyadakı şərtlər elədir ki, Azərbaycanla Avropa İttifaqı arasında bu strateji sazişi imzalamağa mane olan şərtlərin, yəni o maneələrin böyük əksəriyyəti aradan qalxıbdır. Amma Azərbaycan hakimiyyəti özündə güc tapıb bu addımı ata bilmir. Bu səfər deklarativ xarakter daşıyırdı. Bu şərq tərəfdaşlığının 10 illiyi idi də, səhv eləmirəmsə, 10 illiyinin qeyd edilməsi ilə bağlı idi və tək Azərbaycan yox, bu şərq tərəfdaşlığını imzalayan bütün ölkələrin xarici işlər nazirləri və ölkə başçıları, dövlət başçıları həmin tədbirdə iştirak edirdi. Doğrusu, bizim ciddi bir gözləntimiz yox idi və biz bilirdik ki, saziş də imzalanmayacaq. Ona görə də bu sıradan olan bir görüşdür. Yenə də əsası olmayan vədlər və necə deyərlər, Azərbaycan haqqında doğru dürüst olmayan məlumatların Avropa İttifaqının tribunasından elan edilməsi kimi bir şeylərin şahidi olduq. Sizcə Avropa İttifaqının Azərbaycanla münasibətlərində insan hüquqlarının və fundamental azadlıqların müdafiəsi nə dərəcədə önəmli yer tutur? Əlbəttə, kimin üçün? Avropa İttifaqı üçün bunun önəmi şübhəsizdir. Çünki Avropa İttifaqının öz dəyərləri var, öz prinsipləri var, yanaşma tərzi var və bütövlükdə deməli Avropa İttifaqı insan haqları və vətəndaş hüquqlarının qorunmasını önə çıxardan, buna prioritet verən bir təşkilatdır. Baxmayaraq ki, Avropa İttifaqının deməli beynəlxalq ticarətlə bağlı, işgüzar münasibətlərlə bağlı, əlverişli ticarət şəraitinin yaradılması ilə bağlı, iqtisadi əlaqələrlə bağlı, Dünya Ticarət Təşkilatına üzvülüklə bağlı və digər bu kimi sahələrlə bağlı çox önəmli, üstün tutduğu prinsiplər var, amma bu prinsiplərin hamısının önündə insan haqları ilə bağlı məsələ dayanır. Əgər xatırlayırsınızsa, bir il bundan əvvəl, 2018-ci ilin iyul ayının 4-də Avropa Parlamenti Azərbaycanla bağlı qətnamə qəbul etmişdi. Həmin qətnamədə, əgər biz o bəndlərə diqqət etirsək, həmin bəndlərin böyük bir hissəsi insan hüquqları ilə bağlıdır. Siyasi məhbus məsələsinin həll edilməsi, insan hüquqlarına hörmət edilməsi, məhkəmələrin müstəqilliyi kimi məsələlər var idi və Azərbaycanın deməli işgəncələrə son qoyulması, hətta bu korrupsiya ilə bağlı ki bənd var idi. O, özü də insan haqlarının bir hissəsidir. Çünki Azərbaycanda korrupsiya elə həddə gəlib çatıb ki, insan haqlarını təhdid edir. Məsələn, korrupsiya pulları ilə, vaxtı ilə 2013-cü ildə Avropa Şurasında Strasserin məruzəsini keçməyə qoymadılar və onu önlədilər, siyasi məhbuslarla bağlı məruzəsini qoymadılar keçməyə. Azərbaycan hökuməti Avropa İttifaqında bildirib ki, fundamental azadlıqların tam təmin etmək üçün geniş miqyaslı proqramlar həyata keçirir, yeni ədliyyə islahatları hazırlayır. Hökumətin apardığı islahatların effektivliyi barədə nə deyə bilərsiniz? Bir ölkədə nə qədər ədliyyə islahatı keçirirlər? Və
Vaxtı ilə bu ədliyyə islahatının böyük bir ədalətin bərpası kimi dünyaya təqdim edirdilər. Nəticəsi nə oldu? Nəticəsi Azərbaycan insan haqlarına görə, insan azadlıqlarının qiymətləndirilməsinə görə yarım azad ölkədən qeyri-azad ölkəyə gəlib çatdı. O, birinci ədliyyə islahatının nəticəsi bu formada açılacaqlıdır. Bu, dünyaya bəyan edilən yeni bir yalan proqramıdır. Azərbaycan hökuməti o iqtisadiyyatla bağlı, bilmirəm, 11-12 yol xəritəsi hazırlamışdı da. Bunun böyük bir təqdimatını da keçirtmişdi və güya bundan iqtisadiyyatı inkişaf elətdirəcək. Hanı olar, hansı rəflərdə onları toz basır. Yəni, bütün bunlar beynəlxalq ictimaiyyəti, beynəlxalq qurumları azdırmaq üçün, ölkədə güya nə isə edilir, islahat gedir kimi bu şeylərə inandırmaqdan ötürü bir spekulyasiya, spekulyativ addımlardır bunlar. Məhkəmə islahatı aparılan bir ölkədə son 2-3 ildə 30 nəfərə yaxın Azərbaycan vətəndaşı məhkəməsiz, istintaqsız terrorist adı ilə güllələnibdir. Yəni, əgər hansısa bir ölkə məhkəmə islahatına hazırlaşırsa, ən azından bu addımlardan çəkinməlidir və təəssüflər olsun ki, biz bunu müşahidə etmirik. Milli Şura Avropa İttifaqı ilə imzalanacaq saziş layihəsinə təkliflərini verib. Avropa İttifaqı və ya Azərbaycan hökuməti Milli Şuranın təkliflərinə münasibət bildiribmi? Təklifləriniz nəzərə alınmasa hansı addımlar atacaqsınız? Avropa təşkilatları üçün bilirsiniz ki, insan haqları prioritet sahədir. Və bu prioritet sahədən Azərbaycan vətəndaşları niyə yararlanmasınlar? Məsələn, bizim istək və arzumuz ondan ibarətdir ki, bu strateji tərəfdaşlıq sazişinin digər blokları assosiasiya sazişindən geri qala bilər. Amma onun insan haqları ilə bağlı hissəsi o assosiasiya sazişində olduğu kimi olmalıdır. Çünki gerçəkdən insan haqları ilə bağlı ölkəmizdə vəziyyət fəlakətli həddədir. Və siyasi məhbuslarla bağlı bilirsiniz, məsələn, əf fərmanı verilməsinə baxmayaraq, bu günləri onların sayı 100-ün ətrafında deməli, ləngər vurur. Məhkəmələr tərəfindən qanunun pozulması və siyasi mülahizələrə görə insanların təqib edilməsi. Mən ayrı-ayrı faktların üzərində dayanmıram, bunlar sizin izləyicilərə də bəllidir. İstintaq orqanlarında işgəncə laboratoriyalarının yaradılması və işgəncələr hesabına insanların etmədiyi əməlləri barədə onlardan ifadələrin alınması. Yəni, bizim istəyimiz ondan ibarətdir ki, insan hüquqları ilə bağlı çox ciddi, fəlakətli bir vəziyyətin yarandığı Azərbaycanda bu saziş müəyyən bir dəyişikliyə gətirib çıxartsın və Avropa xalqlarının heç olmasa ən elementar insan hüquqları hüquqlarını Azərbaycan vətəndaşları da öz həyatlarında hiss etsinlər.